Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Təcili xəbər buraxılışını təqdim edirik. Aprelin 22-si saat 17:00 radələrində Şuşanın Allah Qulular kəndi ətrafındakı yüksəkliklərdə yerləşən mövqelərimizə təminat vasitələrini daşıyan Azərbaycan ordusunun hərbi yük maşınının ermənilər tərəfindən bastırılan minaya düşərək partladığı əraziyə baxış keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Mühəndis istehkam bölmələrimiz tərəfindən keçirilən axtarış zamanı həmin ərazidə 2021-ci ildə Ermənistanda istehsal olunan bir neçə ədəd tank əleyhinə və xeyli sayda piyada əleyhinə mina aşkar edilib. Bir daha bəyan edirik ki, Azərbaycanın Qarabağ iqtisadi rayonuna Ermənistandan hərbi yüklərin daşınması dərhal dayandırılmalı, qeyri-qanuni erməni silahlı dəstələrinin ən qısa müddətdə ərazimizdən çıxarılması təmin olunmalıdır, deyə Müdafiə Nazirliyinin məlumatında qeyd olunub. Hörmətli tamaşaçılarımız, təcili xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Operativ və dəqiq məlumatları isə Baku TV-dən izləməyə davam edin.